Tovuz'da Tovuz Gençler ve İdman İdaresi, Tovuz Gençler Evi ve Tovuz Olimpiya İdman Kompleksinin birgə təşkilatçılığı ilə Gənclər və İdman Nazirliyinin yaranmasının 25 illik yubileyi keçirilib. Tədbir Tovuz Şəhər Heydər Əliyev Parkında geniş ictimaiyyətin nümayəndələri qarşısında baş tutub. Bayram tədbirində çıxış edən Tovuz Gənclər və İdman İdarəsinin rəisi Sahib Ələsgərov, Tovuz Olimpiya İdman Kompleksinin direktoru Mübariz Məmmədov, Tovuz Gənclər Mərkəzinin direktoru Rauf Rüstəmov qeyd edib ki, 26 iyul Gənclər və İdman Nazirliyinin yaranması günüdür. Ulu Öndər Heydər Əliyevin 26 iyul 1994-cü ildə fərmanı ilə Gənclər və İdman Nazirliyi yaradılıb. 2006-cı ildə Prezident İlham Əliyevin fərmanı ilə Gənclər və İdman Nazirliyi yenidən təşkil olunmaqla Gənclər siyasətinin əsas icra orqanı qarşısında yeni vəzifə qoyuldu. Azərbaycanda gəncliyə dövlət qayğısı sabaha və uğurlara hesablanan bir siyasətdir. Bu siyasət sağlam və intellektual nəslin formalaşmasına xidmət edir. Bütün bunlar isə Azərbaycan gəncliyinin sabahına daha böyük inamla baxmağa əsas verir. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə çox hörmətli nazirimiz Azad Rəhimov və digər əməkdaşlar ölkə rəhbərliyi tərəfindən təltif olundum. Cənab nazirimiz və bütün Gənclər və İdman Nazirliyinin kollektivini səmimi qəlbdən təbrik edərdim. Bugün bizim ölkəmiz istər idman sahəsində, istər gənclər sahəsində artıq dünyada öz sözünü deyir, tanınır və bunun da nümunəsidir ki, bugün Tovuz gənclər də çox aktivdir. Onlar da öz töhfələrini verirlər. Bayram tədbirində artıq bir neçə ildir Respublikamızda idman qurğuları arasında özünə məxsus yüksək nailiyyətlər əldə etmiş Tovuz Olimpiya İdman Kompleksinin 4 nəfər əməkdaşı və Tovuz Gənclər Mərkəzinin 2 nəfər əməkdaşı fəxri fərman və qiymətli hədiyyələr ilə təltif edilib. Mən dövlət başçımıza öz adımdan və gənclər adımdan çox təşəkkür etmək istəyirəm bizə ayırdığı xüsusi diqqətə görə. Bu yubiley münasibəti ilə kompleksin rəhbərliyi bizim əməyimizi səmərəli fəaliyyətimizə görə qiymətləndiribdir. Fəxri fərmanlarla və hədiyyələrlə təltif ediblər. Bayram tədbiri gənclərin təşkil etdikləri müxtəlif əyləncəli proqramlar və rəqslərlə davam edib. Elvin Qudrətov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.